Müğənni Rəqsanə İsmayılova ötən gün gecə saatlarında mərhum ilahiyyatçı Hacı Şahin Həsənlinin məzarını ziyaret edib. Sənətçi Hacı Şahinin qəbrinə həm öz adından, həm də iş adamı və həyat yoldaşı Fazil Əmraslanovun adından əklil qoydurub. Rəqsanə ilahiyyatçının məzarı başında gözyaşlarını saxlaya bilməyib. Sənətçinin bu kədərli anları ətrafdakı kameralar tərəfindən görüntülənib. Mart Beynəlxalq Qadınlar Günü münasibətilə Baş Prokurorluqda tədbir keçirilib. Tədbirdə Baş Prokuror Kamran Əliyev qadın işçiləri, dövlət qulluqçularını və veteran xanımları bayram münasibətilə təbrik edərək onlara gələcək fəaliyyətlərində uğurlar arzu edib. Tədbirdə ölkəmizdə qadınların hüquqlarının yüksək səviyyədə qorunduğu, prokurorluq orqanlarında kadr siyasəti zamanı gender bərabərliyinin rəhbər tutulduğu diqqətə çatdırılıb. Baş prokuror qadın prokurorluq əməkdaşlarının dövlətçilik naminə xidmətlərini önəmini vurğulayıb. O qeyd edib ki, son 3 ildə prokurorluq orqanlarına müsabiqələr nəticəsində ümumilikdə 31 qadın işə qəbul edilib. Hazırda prokurorluqda işləyən qadınlar kadr korpusunun təxminən 8%-ni təşkil edir. Onlardan bir çoxu vəzifədə irəli çəkilib. O cümlədən ilk dəfə olaraq idarə rəisi və rayon prokuroru vəzifələrinə təyin olunub. Tədbirdə xidməti fəaliyyətdə fərqlənən prokurorluq əməkdaşlarına, veteran xanımlara, eləcə də insan hüquqlarının müdafiə sahəsində fəaliyyət göstərən vətəndaş cəmiyyəti institutları və media nümayəndələrinə mükafatlar təqdim olunub.